Dövlət başçısının Qarabağın bərpa və quruculuq strategiyası nümunəvi modelin tətbiqi ilə xarakterikdir. Ölkə üzrə ilk dəfə su qovuşanda tətbiq edilən 35 kilovoltluq izolasiyalı və mühafizəli kabel elektrik veriliş xətləri buna növbəti misaldır. Yeni bir kabel xəttidir, hansı ki həm itkilərimizin qarşısını alır, Cənab Prezident, həm açılmalarımızın qarşısını alır. 10 və 6 kilovoltluq şəbəkə tamamilə yığışdırılır. Görüşdə indi gələcəkdə ölkəmizin bütün yerlərində bu sistemə keçir. Yani siz tapşırıq artıq vermişsiniz, bundan sonra biz Bakıda da bunun üzərində işləyirik. Yeni tip izolasiya olunmuş 35 kilovoltlu xətlərin fərqli üstünlükləri sırasında mühafizə zonasının 6-10 dəfəyə dək azaldılması, texniki itkilərin 3,5-4% olmaqla minimallaşdırılması, şəbəkələrin saxlanma xərclərinin endirilməsi var. Yüksək gərginlik xətlərinin bilavasitə altında və yaxınlığında yerləşən yaşayış və əkin sahələrinin, ümumilikdə sakinlərin yaşayış və fəaliyyət təhlükəsizliyi isə dəfələrlə artır. Təbiət hadisələrinin elektrik veriliş xətlərinə təsiri isə aradan qaldırılır.